Dəyərli dostlar, xoş gördük sizləri. Bu gün çox təcili formada. Görünən bütün əşyaları ilə birlikdə kupçalı, üç otaqlı şəxsi evi çox ucuz qiymətlə təşkil etmişik. Bu evin bu günə satış qiyməti 46.500 manat. Hal-hazırda çəkilişə qonaq otağından başlamışam. Gəlin daha ətraflı evlə tanış olaq. Bilək, söhbət nədən gedir? Qarşıda gördüyümüz bu qapı əsas giriş qapısı, əsas qapıdan evə daxil olduqda bizi kiçik bir dəhliz sahəsi qarşılayır. Gəlin, vaxt itirməyək, ətraflı evlə tanış olaq. Evə daxil olduqda belə bir əlavə giriş seyf qapısı da var. Tam əşyalı formada. Bugünkü gündə yaşamaq üçün əlavə hər hansısa bir maddi vəsait sərf etməyə ehtiyac yoxdur. Evin ətrafında məktəb, bağça, bütün ictimai yaşayış obyektləri hər bir yerə yaxındır. Bura evin eyvan sahəsidir ki, bu eyvan sahəsində manqalxana və əlavə əşyalarınızı yığmaq üçün yer nəzərdə tutulub. Belə bir boş eyvan sahəsi var. Şəxsi bir evdir, uzun illər yaşayış var, kupçalıdır. Bu ev 46.500 manatla təklif olunur bugünkü gündə. Burada evin digər yataq otaqlarına keçib, daha bir dəhliz sahəsi buradadır. Xırdalan şəhərini bilənlər bilər, 2 və 9 nömrəli məktəb, köhnə bazar bu həndəvərdə yerləşir və ərazilərə yaxın bir məsafədədir. Sanitar qovşaqda ərazidə qaz, su, işıq, bütün kommunallar daimidir, mərkəzi kanalizasiya sisteminə qoşulub. Qeyd etdiyim kimi, qiymət 46.500 manat, Xırdalan şəhəri, Pajarnaya yaxın, köhnə bazarın arxa istiqaməti. Burada birinci yataq otağı tam əşyalı formada, dəyərli dostlar. Evdən tək götürüləcək divan və televizor. Qalan bütün əşyalar qalır. Burada sonuncu otaq, qiymət 46.500 manat, Xırdalan şəhəri, Pajarnaya yaxın ərazi. Ev bundan ibarətdir. Ətraflı, yuxarıda qeyd olunan nömrə ilə əlaqə saxlayın. Evdən götürüləcək əşyalar, televizor və divan. Qalan bütün əşyalar qalır. Kupçalı 46.500 manat. Sağ olun, salamat qalın.